Salam, hər vaxtınız xeyir olsun, əziz dostlar. Efirdə mənəm, Sənan Həsənoğlu. Bugün sizlərin diqqətinə bizim millətdən olsa da, lakin hərəkətləri ilə böyük bir dəyusluq edən iki Azərbaycan vətəndaşının Şəmkir rayonundan Ceyhun Namazovun, Astaradan isə Natiq Heydərovun Rusiyadan bura gəlmiş bir qadının, Rus qadının başına açdığı alçaq hərəkətlərlə bağlı informasiyanı söyləmək istəyirəm. Deməli, bir çetə var Sankt-Peterburqda, bunlar özünü yaxşı insan kimi göstərərək, Sankt-Peterburqda etdikləri kimi, qadınların kimsəsizlərə evlərini əlindən aldığı kimi, onları çöldə qoyduğu kimi, burada da o hərəkətləri həyata keçirirlər. Bu günlərdə İfadə Televiziyanın, İfadə TV-nin rəhbəri, İfadə xanımın bizə bir müraciəti oldu ki, Sənan, bir Rusiyadan gəlmiş xanım var, çox acınacaqlı gündədir. Bura gəlməyini xahiş etdik və məsələnin mahiyyətini bildikdən sonra sözün əsl mənasında bu dəyus Ceyhun Namazov Şəmkirdən olan və Astaradan olan Natiq Heydərovla bağlı bu dəyusların hərəkətləri ilə bağlı utandım. Sözün əsr mənasında utandım. Və biz Yelena Yegorovna, İlinanı studiyamıza dəvət etdik, başına gələnləri bizə söyləməyini istədi. Yelena xanım söylədi ki, Şəmkir rayonunda iş qurmaq üçün əvvəldən tanıdığım Ceyhun Namazov məni Şəmkirə dəvət etdi, getdim orada bir ev tutdu. Onu deyək ki, mən sual verdim ki, bununla hardan tanışdı? Dedi ki, Ceyhunla bizim Rusiyada, Sankt-Peterburq şəhərində tanıdığım bu Ceyhun Namazovu xəstə halda tapmışam. Sözün əsr mənasında. Belə ki, kürəyində böyük bir yarası olub, Kupçik, Dermovi Kista deyirlər, bu arxa hissəsində çişlənir və bu infeksiyalı xəstəni deyir, qızdırma halında, 42 dərəcə qızdırma halında xəstəxanada qohumları atıb getmişdilər. Mən getdim, deyir, xəstəxanada buna dərmanlarını verdim, həkimlərlə danışdım və sonra gətirdim bu adamın arxasını evimdə həftələrlə müalicə etdim. Yəni ki, sarıqsını dəyişdim, filan etdim, buna bir dayəsi kimi baxdım. Və sonralar mən biraz əlimdə olan pulla, 50 min dollara yaxın pulla mənə dəvət etdi ki, gəl, Azərbaycan inkişaf etmiş bir yerdir, burada biznes quraq filan eləyək, gətirdi məni Şəmkirə. Məni deyil, bomuclar yaşayan bir yerə köçdü və mənə olmazın zülmlərini etdi və bu Ceyhun Namazov pandemiyadan qabaq yanvar ayının 20-sində təklif edib ki, gəl bir maşın alıb, deyib, maşın neyirəm, mən sigaret biznesi ilə məşğulam. Sigaretini də alladırmış, oğruyurmuş evində və eləxir, bunlar çoxdur. Yelena xanım danışdıqca, adamın sözün əsr mənasında tükü biz olur. Və sonda adam bilir ki, Yelena'nı alladır, pulunun arxasına keçmək istəyir və bunu öldürmək istəyir. Adam, deməli, Leningraddakı tanışlarının birinə müraciət edir, İsmail Əskərova, Astaradan. Elə bu da dəyusun biridir, əziz dostlar, çünki Allahsızcasına bunu Natiq Heydərov adında birinə qoşur. Natiq Heydərov gəlir Şəmkirə Astaradan, qorma, səni alladırlar, maşınlarını əlindən alırlar, filan edirlər, besmekan edirlər, sənə kömək edəcək, amma cifayda. Bu adam, deməli, Natiq Heydərov Ceyhun Namazovdan da pis olur. Deməli, bunlar birləşirlər, Şəmkir rayon polis idarəsinə, şöbəsinə müraciət edirlər. Deməli, oranda rəis Elnur Həsənov da bilirsiniz, polisdə bunları get-gedə salırlar. Çox böyük bir zulüm verirlər. Axır ki, Yelena ortalığa bəzi sənətləri çıxardandan sonra polislər bundan bir akt alırlar ki, pulun deməli, borcu bunun 13 min dollar birdir, 16 min dollar birdir, 4500 dollar mağazanın tikintisi üçün verib, 1000 dollar qardaşına verib, cəmi 35 min dollar borçlu olduğu aydın olunur, pulun bir hissəsini verir, digər hissəsini isə notariusda 20 min manatını verir, notariusda deməli, Yelena xanım danışır ki, notariusuna bir sənət verir ki, ilin axırına qədər verəcəyəm, bir təhər canlı götürür Şəmkirdən qaçmaq istəyir. Qaçarkən isə, bax bu dəyus Natiq Heydərov bildirir ki, Şəmkir rayon polis şöbəsi 8 min manat pulumuzu aldı ki, pulu qaytardıqlarına görə 20 min. Gətirir bunu Astaraya. Astarada bunu qul kimi hər gün işgəncə verir. Hətta bir neçə dəfə bu Natiq Heydərov adında, bu Azərbaycan adına ləkə olan birisi
bu hanımı zorluyor. Ağlayarak bize dedi bunu, özür istedim her biriniz için. Ve sonradan bir müddet sonra bu kadın bir nüans eline düşür, evden kaçır, polise müracaat edilir. Hemen arabada da demeli, polis idaresinin reisi Azer Sahancirov idi. Deyir, məni həm gün döyməklə, incitməklə barabaq, bu Natiq Heydarov deyirdi ki, mən bütün şəhərin yiyəsiyəm, rəis də cibimdədir, hakim də cibimdədir və ilaxır, və ilaxır. Amma qadın rus da olsa qaçır, gizli formada polisə müraciət edir, ətrafdakı qonşuların vasitəsilə bilirsiniz. Biz azərbaycanlılar böyük millətik, bayaq çıxışın əvvəldə dediyim kimi, əziz dostlar, biz hətta düşmənimizin uşağına, qadınına belə rəhm edən millətik, baxmayaraq onlar bizə etmirlər. Amma içimizdə olan bu erməni kimi Natiq Heydarov və Ceyhun Namazov bu qadının başına elə oyunlar gətirirlər ki, və ikinci proses Astarada başlayır. Astarada da, əziz dostlar, bunun başına olmazın işgəncələr gətirilir, dediyim kimi, və bu polisə gəlir. Əvvəlcə Azər Cahangirov, hazırda Lənkəran şəhərinin polis idarəsinin rəisi, çox normal deyir, məni qarşıladı, ərzəm aldılar. Həmin deyir, o Natiq Heydarov ki, var ki, Astaradan deyirdi, mən rəisi də cimmə qoymuşam, prokuroru da, bunu deyir, silkələyirlər polis şöbəsində və məcbur edirlər ki, pul gəlsin. Amma deyir, bir neçə saatdan sonra bu proses çönür, həm Azər müəllim artıq məni qəbul etmir və oradakı təhqiqatçılar, müstəntiqlər belə mənimlə məzələnməyə başlayırlar sözün əsl mənasında və buna bildirirlər ki, bura Azərbaycandır, indi rəis dedi, biz səni qəbul etdik. Hətta buna başqa həmin polis işçiləri təkliflər belə edirlər, bunu da Yelena xanım bizə dedi. Əslində burada bilirsiniz, Azərbaycan hüququ unitar bir dövlətdir. Burada kimliyinlə, haranın vətəndaşı olmasından asılı olmayaraq kimlərsə polisə müraciət edirsə, bu öz haqqını tapmalıdır. Amma əfsar olsun ki, Astara rayonunda da qadını alladırlar. Hətta oradan qaçmağını təklif edirlər polislər ki, buradan qaç. Natiq Heydarovun çoxlu qohumları var. Düzdür, yalancı bir notariusdə sənət belə əlinə verirlər ki, güya borç verib. Amma qadın deyir ki, borç verməmişəm. Bunun, bu mənim həm 17.500 dollarlıq siqaret malımı arxasına keçib, həm də 20.000 manatlıq pulumu əlimdən alıb, heç nə qaytarmırlar buna. Adam gəlir Bakıya və müxtəlif instansiyalara üz tutmağa başlayır, onlardan da biri bizik. Və sonda Yelena xanım Daxili İşlər Nazirinə və Rusiyanın Azərbaycandakı səfirinə müraciət edir. İndi mən istəyərdim ki, o müraciətə də siz qulaq asasınız, əziz dostlar. Уважаемый министр внутренних дел Азербайджана, Вилаят Эйвазов и посол России в Азербайджане. Хочу вас попросить, чтобы вы мне оказали помощь в моей ситуации, потому что у меня происходит настоящая война с вашими мужчинами и подчиненными. Меня оставили полностью без средств существования. У меня все забрали. И мне никак не доказать свою правду. Меня никто не слушает. Вплоть до того, что говорят, что я женщина, я неверная, и что мне здесь делать нечего. Прошу помочь мне в моей ситуации. Gördüyünüz də müraciətində Daxili İşlər Naziri Vilayət Eyvazova sığındığını bildirir və xahiş edir ki, onun məsələsinə ədalətli yanaşılsın. Əlbəttə ki, biz bunun istimailəşməkdə məqsədimiz nədir, əziz dostlar? Yelena həm bizi tanısın, millətimizi tanısın, dövlətimizi tanısın. Mən inanıram ki, buradan Daxili İşlər Naziri, çox hörmətli Vilayət müəllim bu məsələni bildikdən sonra, adiyyəti qurumları ona çatdırdıqdan sonra Yelena'nın haqqı olanı ona verəcək, onun haqqının taftalanmasını qanuni olaraq, qanunun ədalət salmasına cənab nazirin eləcə də digər hüquq mühafizə orqanlarının məsələyə aidiyyəti yanaşmasından sonra ədalətin zəfər salacağına inanırıq və bu bilirik ki, belə də olacaqdır. Biz də buradan öz növbəmizdə Daxili İşlər Nazirinə müraciət edərək Yelena xanımın başına gələn bu hadisələri araşdırılmasını xahiş edirik və xahiş edirik ki, bir rus qadını bilsiniz ki, biz kimik.
biz milletinden aslı olmayarak her bir insanın adaletli yaşamına zemin olan bir devlette yaşadığımızı bu kadının da bilmeyeni isteyerdik. Sonra bir daha dikkatinize çattırak ki bu meseleler bizim de dikkatimizde olacaktır. Ta adaletin zəfər çalacağına kadar ve inanırız ki adalet de zəfər çalacak. Sağ olun, bir daha görüşmek üzere.